Grozno'dayıq. Bildiyiniz kimi Çeçenistanın paytaxtı Grozno şəhərinin bugün 200 il yaşı olur, artıq yaradılıb. Grozno 200 il bundan öncə, deməli 1818-ci ildə məhz bugün Grozno şəhərində böyük bayram tədbirləri keçirilir. Qeyd edim ki, bu bayram tədbirlərinə deməli Şimali Qafqaz Respublikalarının nümayəndə heyətləri, eləcə də Azərbaycanın nümayəndə heyəti gəlib. Yeri gəlmişkən onu da vurğulayım ki, Azərbaycan nümayəndə heyətində bütün Qafqazın şeyxi Hacı Allahşükür Paşazadə, Mədəniyyət Naziri Əbülfəz Qarayev və bundan başqa millət vəkilləri Cavanşir Paşazadə, Hüseyin Balan Mirələmov, Malik Həsənov var və onlar Azərbaycan nümayəndə heyəti olaraq Azərbaycanı təmsil edirlər məhz bu təntənəli tədbirlərdə. Bir neçə dəqiqə bundan əvvəl Çeçenistan prezidenti Ramzan Qadırov nitq söylədi. Xalq qarşısında onları təbrik etdi, Rusiya prezidentinin təbrik məktubunu çatdırdı və bundan sonra bu tədbirdə iştirak üçün məhz Grozno'ya gələn nümayəndə heyətləri ilə çox səmimi görüş keçirdi. Yeri gəlmişkən Azərbaycan nümayəndə heyəti ilə də bir xeyli söhbətləşdi və bundan sonra Azərbaycan nümayəndə heyəti, eləcə də Çeçenistan prezidenti və Şimali Qafqaz Respublikalarının nümayəndələri xalq arasında oldu, gəzdilər və onlarla söhbətləşdilər. Dedim ki, Şimali Qafqaz müsəlmanlarının koordinasiya mərkəzinin müftüləri də bu tədbirdə iştirak edirlər. Real TV olaraq Grozno'da çəkilişlərimizi davam edir.